Salam əziz izləyicilər. Bu gün mən sizə uşaqların sevimli kitabı olan 365 nağıl kitabı üzrə məlumat vermək istəyirəm. Türk yazarı Betül Yaxsayanın qələmə aldığı 365 nağıl toplusu kiçik yaşlılar üçün gözəl ərmağandır. İlk səhifədə şair Əhməd Cəmilin 1943-cü ildə qələmə aldığı Lalə şeiri diqqəti cəlb edir. Müəllif nağılları ilin 12 ayına bölərək hər günə bir nağıl ilə oxucularının görüşünə gəlir. Tənbəl adam, meymunun şahlığı, qartalın vəfası, külək və balıqçı və s. nağıllar kiçik yaşlıların ürəyincə olacaq. Mövzu ilə əlaqədar rəngli rəsimlərin fonunda toplanmış nağıllar uşaqları dostluqda sadiq olmağı, yaşlılara əl tutmağı, əməksevərliyi, insanlara hörmətlə yanaşmağı, ədalətli, doğrucul olmağı tövsiyə edir. Siçan nağılında müəllif özündən müştəbih siçanı pişiklə qarşılaşdırır. Lovğalığın heç kimə xeyir gətirmədiyini oxucuya təlqin edir. Azərbaycan xalq nağılı Göyçək Fatmanın motivləri əsasında qələmə alınmış eyni adlı nağılda xoş xasiyyətli olmağın insana fayda gətirəcəyinə işarə vurulur. Yaşlı qadın və saxsı qab nağılında isə kasıb bir kişinin 3 oğul övladına nəsiyyəti ibrətamiz bir sonluqla bitir. Evin son beşiyinin bir qarıya illərlə qulluq etməsi onun ölkənin ən varlı adamına çevrilməsi ilə nəticələnir. Yarasa, qağayı və tikan nağılında deyilir. Bir vaxtlar çox yaxın dost olan yarasa, qağayı və tikan vardı. Bunlar birlikdə ticarət etməyə qərar verirlər. Yarasa bütün tanıdıqlarından borc pul alır və dostlarının yanına gəlir. Qağayının dəmirləri, tikanın da parçaları vardı. Hamısı birlikdə uzaq ölkələrdə bunları satmaq üçün gəmiyə minirlər. Lakin yolda şiddətli fırtına başlayır və gəmi batır. Üç dost canlarını güclə xilas edirlər. Elə o gündən yarasa borc sahiblərindən qaçdığı üçün gündüzləri küçəyə çıxmır. Qağayı, görəsən dəmirlərim sahilə çıxarmı deyə dənizlərin sahilindən ayrılmır. Tikan da hər gecə, bu mənim parçam ola bilərmi deyə tutub baxırdı. Nəfis tərtibatda çap olunmuş 365 nağıl toplusu uşaqlara gün ərzində insani məziyyətlərin birini aşılamaqla onların gələcəkdə əsl vətənpərvər, qayğıkeş, layiqli övlad kimi yetişməsinə zəmin yaratmış olur. Bugünkü məlumatımız bu qədər. Yenidən görüşənədək.